Salam, hər vaxtınız xeyir. Gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayam. Artıq ayın 17 aprel 2021-ci il. Müqəddəs Ramazan ayının 4-cü günüdür. Mən bu günləri bütün müsəlman dünyasının nə niyyətlə oruz niyyət edib oruç tutubsa, hamısının arzuları yerinə yetsin, eləcə də mənim Azərbaycan xalqım. Kimlər ki, oruç tutub bu Ramazan ayı, müqəddəs ay, nə niyyətlər ediblər, hamısı həyata yetsin. Cəmi namaz qılanların Allah Taala namazını qəbul eləsin. Allah Taala bizim Azərbaycan xalqının üstündən qəmi, kədəri, qüssəni uzaq eləsin. Həmişə evlərindən sevinç, körpə səsi gəlsin. Hə, əzizlərim, bu günləri mən elə belə demədim ki, ayın 17-si. Bugün bütün xəbərlər saytında belə bir məlumat yayılıb ki, Rusiya Daxili İşlər Nazirinin mavini iyun ayının 15-nə kimi 120 min Rusiyada olan yəni emigrantlar, illegalini orada yaşayanlar hamısına son vaxt iyunun 15-nə kimi ölkəni tərk eləməlidir. 120 min. Hə, Azərbaycan Aradda oğlanı İlham Əliyev. Bu necə ola bilər? Mən deyəcəm, yenə deyəcələr ki, Maksud Mahmudov arağın qatışdırır. Bu necə ola bilər? Bizə köməyə gələn güzə bizə qardaş idilər. İkinci Qarabağ savaşında sülh məramlılar, mən onlara sülh verənlər deyiləm. Sülh verənlər gəldilər, bizə kömək eləyənlər, bizə qardaşlıq eləyirdilər də, qardaşımız idi. Qardaş da qardaş evindən bu var. Bu nəsə belə bir tər qardaş oldu ya. Bura gəlirsən bizim torpağa, neftin iynə, Kəlbəcərdəki qızıl zod kəndinin qızılına gəlib elə deyir, nə yoğurdum, nə yapdım, hazırca kökə tapdım. Gəlib bizim sərvətlərə sahib olursa, dinmirik, boçuna oda deyilir. Gəlib bizim yeraltı qızılımızı, civə mədənimizi, o boyda Kəlbəcərimizi, laçılımızı neçə yüz min illərlə bizim orada dədə-babalarımızın məzalları var. Sahib çıxırsan ki, özü orada xəzəyin kimi bir gəmidə oturub gəmiçi ilə savaşırsan, dinmirik. Deyir, indi sülh verənlər də yalandan indi gəliblər, görək bunun axırı hara kimi oldu sey. Bu nə tər olur? Bütün Rusiyada qardaş da qardaşı ikinci kərəmdən evindən qovar. Hə, İlham Əliyev, Rusu gəldin, otuzdurdum çiğnimizdə yox, başımızda. Budur başımızda oturduğum dövlətin Daxili İşlər Nazirliyi öz deputatların məclisin yığıncağında bu günləri o təklifi irəli sürdürüb və bütün mətbuata, blogerlərə deyib ki, bunu paylaşın, qoyayın 15-nə kimi, rədd olub geçsinlər. Əcəb qardaşdır. Halaldır belə qardaşı, özü böyük qardaşımızdır ya Vladimir Putin. Dırnaq arası bizim böyük qardaşlardan uzaq. Siz üçün böyük qardaşdır da öz aləmizdə. Nətər olur, qardaşınız qovur, qardaşınızın balalarını, oğlanlarını, qızlarını, nəvələrini öz torpağından. 120 mini bir dəfəmə Respublikaya necə qəbul edəcəksən İlham Əliyev? Buradakiləri güclə saxlasan, problemlərini həll edə bilmirsən, gündə biri bir butulka nevitlə ya prokuraturanın qabağındadır, ya Milli Məclisin qabağındadır. Bu 120 mini necə saxlayacaqsan? Bəs Putin böyük qardaşın Nurjeli belə 120 min Azərbaycanlıya deyir davay dəsvidani. Bəlkə Maksud Mahmudov yalan deyir. Xəbərlər Moskovski Novosti bar-bar bağırır. Emigrantlar
15-nə kimi rədd olub yetməlidir. Bu necə olur? Ha, İlham Əliyev. Saxlaya biləcəksən, rəski bir dəfəli 120 min adam içəri girəndə. Baxma, bir yana hamısını göndərərsən, ya da Allah onlardan uzaq eləsin. Səsini qaldıran da Kürdə xanı var da, Şuvalanla Kürdə xanı var. Hələ yer qalmağı yerin tapılar. Hə, keçək əsas məsələyə. İki gündür adı yadımdan çıxıb valla, biri bir Milli Məclisin deputatıdır, biri də səfəri məsələ müxalifət dəstəsindən biri var, siyasətçidir, tez-tez çıxır danışır. Deputatı başa düşdüyü yapın deputatıdır. Deyir ki, ermənilər Gəncədə də, Sumqayıtda da, yox, üzr istəyirəm. Deputat deyir ki, Kəlbəcərə, Laçına azərbaycanlılar pulla getməlidir. Yani pulla verib girməlidir. Muzeyə, öz torpağımıza, öz halal yurdumuza, Kəlbəcərlərin dədəsinin, nənəsinin, babasının, əmsinin, qardaşının olduğu həmin bu qəbir üstlərinə pulla gedib baş çəkməlidir. Deməli, biz muzeyə gedirik. Eləcə də Laçınlılar Laçına. Bunu bu yaxınlarda vallah adı yadımdan çıxıb, dünən oxudum deputat. Biri o, bir də Natiq adında biri var. Natiq, müxalifətçi nədir, siyasətçidir, tez-tez çıxır siyasi şəhləri. O da deyir ki, niyə görə ermənilər Gəncədə, Sumqayıtda, Bakıda yaşamamalıdır? Üzümü tuturam həmin o deputatdan, həmin o Natiq nədir, bəlkə də rastınıza gəlir, adı vallah yadımdan çıxıb. Həmin o iki nəfərə, nə oldu, qonaq çağırırsınız. Amma qonaq getdiyimiz qardaşlarımızı, bacılarımızı, atalarımızı, analarımızı, nəvələrimizi qovurlar oradan. Qonaq çağıran o şərəfsiz deputat və bu müxalifətçi, siyasətçi, iqtisadçı var. Natiq olmalıdır. Onun haqqında adını bir çəkəcəm. Nə oldu, erməniləri Bakıya deyirsən, Sumqayıta gəlcəyə deyirsən, qoy gəlib qalsınlar. Nə tərbə olur? Rus qovur amma sən millətini. Orada olan 120 min azərbaycanlı sən, Nujeli sənin nəslindən biri yoxdur orada. Ha? Azərbaycanlı yoxlasan, hamının haradasa, nədəsə gedir bir-birinə qohum çıxır. Çünki sizin babalarınız, çünki sizin nənələriniz, o deputatla nə var ya, o müxalifətçi, o iqtisadiyyatçı məndən, müşavir nədə çıxır ərdən, tez-tez efirlərə gəlir. Bilənlər indi bilir, yəqin onu dinləyənlər indi yəqin komitdə yazacaqlar adını. Yəqin babalarımız, nənələrimiz, arvadlarımızın anaları erməni olub ki, siz onları təzdən çağırırsınız. Ay şərəfsiz həmin o müxalifətçi, vallaha adı yadımına çıxıb, bunu deyəcəm, yadıma düşəcək. Natiq olmalıdır, dəqiq natiq olmalıdır. 90-cı illərdə bu boyda şəhid verdi. Sumqayıtda güclə bunları rədd elədik ki, tərzdən gətirək bunları bura qoyaq. Ay, be qeyrət köpəyi oldu, elə və sənə aiddir. Hansı ağınla onu quşlayırsan? Birinci, 90-cı ildə bu qədər şəhidlər xəbərinə getib, bax, gör nə qədər Rus sülh məramlı, sülh verən qardaşlarımızın o biri qardaşları 90-cı ildə gör nə qədər şəhidlər xəbərində adam yatır, nə qədər adamı gəldi, tanqın üstündən keçdilər. Hə? İndi deyirsən, ölmənilər gəlsin. Və yaxud da Milli Məclisin bir tulası var, təzə gəlib, belə də bığı da saxlayıb, belə bilginən ki, bu köhnə kişilər ki, mən sənə bığı var. Bu nə deməkdir ki, Kəlbəcərlə Laçına pulla olanda nə olar? Belə olar da, əgər bu iki gün İlham Əliyev, 2 manata qalmışsan, muzeyi 2 manatdan xoldun elədin. Bu gəlib baxsınlar da, heç olmasa cavanlar ki, bu tanqlarda vuruş, bəlkə o tanqda vuruşan oğlanın halbuki oğlan vurub partladı o erməninin tanqını oğlu ilə gəlməkdir, baxın özü qazidir və yaxud şəhid oladı, nənəsimi, həyat yoldaşım gəlib, bax, atanız bunu partladı bu tanqı, bu katyuşan vurub partladı, mən nə bilim bu nə isə vurub partladı xoda 2 maat deyirsən yəni 2 maata qalmışsan, oranı gərəksən havayı eləyəydi muzey açmışsan bu yaxınlarda bulvarda. Vallah ayıbdır. Milyonlar gəlir gündə bu neftdən. Milyonlar, oy bilin tək neftdən.
O muzey havaya olmalıydı. O muzey orada o topları, katuşaları, o hərbi sursadı partladan oğlanlar var. İndi bəlkə də yatırlar soyuq torpağın altında. Onlar onu partladmıyorlar ki, siz orada kassa koyup 2 manatdan pul yığasız. Onlar qanları bahasına, canları bahasına. Bugünkü gün o bir yaşı tamam olmayan körpələr halbuki atalarını görməyəcəklər heç vaxt əbədi ya. Onlar öz qanlarını tökdülər ki, ermənidən torpağı alsınlar və onların o hərbi sursatlarını, darmadağın canları, qanları bahasına etmədilər ki, bugünkü gün 2 manatdan xod eləyəsiz. Ölün yerə günündə o qərarı verənlər. İndi kim eləyib özünə götürsün onu? Hə, Azərbaycanın ağ atdı oğlanı. Nətər olur bu? Böyük qardaşım, böyük qardaşım, sənin ağ, o biri böyük qardaşlarımızdan uzaq. Qovur 120 mini. Bəs bilmirdiniz bir 10 gün bundan qabaq Peterdə, San Peterburgda toy oldu, Zalatoy. Nəsə adı bir tərif şadlıq evinin. Rusun amını girdi içəri, bütün toydan Azərbaycanlıları çıxardanda. İlham Əliyev bilmirdin ki Putin'dən qardaş olmaz. Bu bir yalanından şovdur. Gökömeyli. Putin kim idi axı? Gəlib erməni ilə sizin aranızda sülyalıq eləsin, o həmin onu, o gecə qərar verdiyə, sülh verənləri soxdiyə ora. Putin kimdir? Heç kimdir? Heç kim? Nikto. Belə çıxır ki, baş bilən tapmadın da Putin. Mən gəlirəm siyasətçi de öyle. Yeri gəlir bir üç dənə siyasətçiyə dəs keçərəm öz əqidəmdən. Necə ola bilər? Dünən sənin, erməniyə sənin davuva sülyalıq eləyən, bugün səninkiləri qovur 120-ni, amma erməniyə əl vurmur. Niyə əl vurmur? Çünki onun qızı ermənindədir. Çünki erməninin qızı ondadır. Sizlər patbolunu alıb, bunlar da xristiyandılar da, sizlər gedib qanlarınızı haram qatıb xristiyan eləmişsiniz. Amma onun doğma qardaşı, batısı olardı İlham Əliyev. Müsəlmandan Rusa və yaxud Rusdan müsəlmana tarixi boyu qardaş olmaz İlham Əliyev. Tarixi boyu. Olmayıb, ola da bilməz. Bizim qardaşımız elə müsəlmanlardır. Bizim qardaşımız türk dilli qardaşlardır. Bizim qardaşımız Türkiyədir. Bizim necə ki müharibədə gəldi, bizə dəstək oldu. Çisti belə dəstək, Marani dəstək oldu. Bizim qardaşımız Cənubi Azərbaycanda İran Azərbaycanlılarımızdır ki, neçə illərdir orada qalıblar 40 milyona yaxın. Bax, onlar bizim qardaşlardır. İranlılar yox ha, İranda olan Cənubi Azərbaycanlılar. Onlar bizim qardaşlardır. Oradakı elə farslar da Rusun bir növüdür. Bu dəqiqə imkanları olsa, arı pətənəyə daraşan kimi gəlib Azərbaycanı darmadağın eləyərlər. Bax, indi həmin o Milli Məclisdə barbar bağlan deputatlar, bəzi nazirlər deyəndə ki, bu cəmaat, yazıq cəmaat çıxıb idi, Rus rədd ol, Türk qal bu şallarının. İndi o 120 min cəmaatın qabağına çıxında Rusa rədd ol deyib, Türkə qal deyənləri Kürdəxanıya 5 sütqa, 10 sütqa dubinkanın altında anaları, bacıları döyürdük ki, ala qışqırmayın, olmaz. İndi o Rusu dəstəkləyən o şərəfsizlər, bəqeyrətlər, binamuslar 120 mini qarşılayın. Qarşılayın 120 mini. Onda görəcəksiniz ki, Maksud Mahmudov düz deyir, ya səhv deyir. Əlbəttə Azərbaycanda ömrü boyu düzlük olmayıb, kim düz danışıb, hopsda belə aparıblar. Vallah mənim danışıqlarımla, mən hər dəfə qapıda öyrəndə deyil, amma dalınca gəldilər, tutulmağa görə yox, ölmək istəmirəm. Biraz istəyirəm, mən bunların maskalarını çox cırım. Hə, əzləyicilər, bir saatdan sonra süb namazıdır. Namazdan sonra da Ramazan ayının orucluğun 4-cü günüdür. Allah Taala namazlarınızı qəbul eləsin. Allah Taala nə niyyətdən yenə deyirəm, oruc tutacaqsınız, onu qəbul eləsin. Allah Taala Azərbaycan xalqı və bunu izləyən bütün müsəlman bacı qardaşlar, ata analar, yaşından asılı olmayan mənim əzizlərim,
bir daha gününüz xoş açılsın, xatavalardan uzaq olun, şərdən böhtandan uzaq olun, ruzunuz, bərəkətiniz, evinizdə həmişə sevinç səsləri olsun. Sağ olun, izləyicilər.